Nəqliyyat, rabitə və yüksək texnologiyalar nazirliyi, radio-televiziya yayımı və peyk rabitəsi istehsalat birliyi işğaldan azad olunan ərazilərimizdə tele-radio yayımını bərpa edəcək. Qurumun mütəxəssisləri işğaldan azad olmuş ərazilərdə radio və televiziya yayımı xidmətlərinin qısa müddətdə tam bərpa olunması məqsədi ilə Xocavənd rayonunun Hadrut kəsəbəsində və Şuşa şəhərində işlər aparırlar. Qeyd edək ki, Şuşa şəhərində və Xocavənd rayonunun Hadrut kəsəbəsinə yerləşən mövcud radio-televiziya yayım stansiyasının texniki binası və stansiyadakı avadanlıqlar ermənlər tərəfindən tamamilə tağıdılıb, bəziləri isə demontaj olunaraq aparılıb, istismara yararsız vəziyyətə salınıb. Nəqliyyat, rabitə və yüksək texnologiyalar naziliyə əməkdaşlarının hazırladığı tədbirlər planına uyğun olaraq işğaldan azad olunmuş rayonlarda radio-televiziya yayımının qısa müddətdə bərpa olması məqsədilə hazırlıq görülür. Texnika hazırlıq işləri başa çatdırılıb. Şuşa və Hadrud radio-televiziya yayım stansiyası elektrik enerjisi ilə tam təmin olunduqdan sonra yayım başlanacaq. Nəticədə Hadrud və Şuşa radio-televiziya yayım stansiyasından yayım alınacaq ölkənin bütün telekanalları və bir xarici kanal, eləcə də radio proqramları Xocavənd, Cəbrail, Füzuli, Zəngilan rayonları və Şuşa, Xankəndi şəhərləri, Qubadlı, Xocalı, Ağdam rayonları, eləcə də ətraf yaşayış məntəqələrini əhatə edəcək.